Hər birinizi salamlayıram. Sevilən Max Live'larımız gəldi xanımlar. Rənglər və çeşidlər yeniləndi. Dvoykalardır. İkili dvoyka. Altında mayçını gördüyünüz kimi kofta, rozalı. Üstündən də gözəl belə bir nakitkası var. Bu gözəlliyi kombin edə bilər xanımlarımız. Beş şalvarla, bej gülünə uyğun. Daha sonra ağ şalvarla. Bəmbəyaz gözəl bir yay luku yaranacaq. Və belə bir yaşıl xaki şalvarlarla zövqlə kombin edə bilərsiniz. Gözəllik 42 ölçüdən 58 ölçüyə qədər. Daha sonra yenə də belə bir yaşıl nakit qalısı var, yaşıl rozayla. Burada yenə siz əlavə edə bilərsiniz 5 şalvar və yaxud yaşıl şalvar və yaxud ağ şalvar, yay üçün belə bir gözəl total look yaratmış olacaqsınız podiumdan. Eyni gözəlliyin üçüncü rəngi var. Burada yenə eyni şalvarları əlavə edərək belə bir çox zövqlü, çox gözəl bir dəst kombin yaratmış olacaqsınız. Bu isə bizim keçən partiyada olan ən sevilən ikilimizdir. İlk təqdim etdiyim yeni versiyasıdır. Bu isə təkrar gələn çox sevilən versiyasıdır. Bu biraz daha uzundur. Zaten bunun uzunluğu da mükəmməl bir rostadır. Yanı cibi qapadacaq bir uzunluqdadır. Bura isə düşünürəm qara naxışlarına uyğun qara şalvar kombin etmək zövqlü görünər. Eyni gözəlliyin karal rəngi də var. Karal rəngini də sizə göstərim ki, içində yenə də mayçlı materialdan maykası, üstündən də gözəl bir atqısı. Dəst olaraq giyinilən zaman çox gözəl görünür əyində. Bəyazla çox belə bir dəbli, həm əlvan, həm də belə deyərdim, fresh bir total look yaratmış olacaqsınız. Ölçülər 46, 48, 50, 52, 54, 56 ölçülərdədir gördüyünüz bu Max Live'larımız. Gəlin, buyurun, seçimləri bizimlə edin.